Siyavuş Novruzovun qardaşı oğluna yeni vəzifə verilib. Qubax Xaçmaz Regional Gənclər və İdman İdarəsinin rəisi vəzifəsinə yeni təyinat olub. Qaynar infonun məlumatına görə bu vəzifə Gənclər və İdman Naziri Fərid Qayıbovun müvafiq əmri ilə deputat Siyavuş Novruzovun qardaşı oğlu Nəcəf Novruzova həvalə edilib. Bu barədə o özünün Facebook hesabında da paylaşım edib. Novruzov göstərilən etimada görə öz təşəkkürünü bildirib.